Rusiya ilə İdlib mövzusunda qəbul etdiyimiz müqavilələrə əməl edirik, məsuliyyətimizin fərqindəyik, müttəfiqlərimizdən də qəbul edilən müqavilələrə əməl etmələrini gözləyirik. Bizim Media Türkiyə mətbuatına istinadən xəbər verir ki, bunu Hatayda səfərdə olan Türkiyənin Müdafiə Naziri Hulusi Akar bildirib. Akar İdlibə hücum nəticəsində Türkiyə ordusunun həlak olan iki əskəri ilə bağlı da mövqeyini bildirib. Dostlarımız xain alçaq hücum nəticəsində şəhid oldular. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Qeyd edək ki, bugün Akar Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah Rəisi General Yaşar Güler və Quru Qoşunları Komandanı General Musa Afsevirlə birgə Hataya gedərək Suriya ilə sərhəd xəttindəki birlik komandirləri ilə görüş keçirib.